Atom fizikası. Radiativlik, alfa, beta və gamma şüalanma. İlk dəfə fransız alimi Becquerel müşahidə etmişdir ki, uran duzları heç bir xarici təsir olmadan öz-başına xüsusi nööv şüalar buraxır. Bu hadisə sonralar radiativlik adlandırılmışdır. Atom nüvələrin müxtəlif zərrəciklər buraxmaqla öz başına digər nüvələrə çevrilməsi radioaktivlik adlanır. Radioaktiv şüalar mürəkkəb tərkiblidir. Maqnit sahəsində 3 dəstəyə ayrılır. Müsbət yüklü komponent alfa şüalar, mənfi yüklər beta şüalar, yüksüz komponentlər isə gamma şüalar adlandırılır. Alfa şüalar ən az nüfuz etmə qabiliyyətinə malikdir. Beta şüallar maddələrdən keçərkən nisbətən az udulur. Gamma şüallar isə ən çox nüfuz etmə qabiliyyətinə malikdir. Gamma şüallar çox qısa elektromaqnit dalğalarıdır. Beta şüallar böyük sürətlə hərəkət edən elektronlar səlidir. Alfa şüallar helium atomunun nüvələridir. Nüvənin alfa zərrəciklər şüalandırmaqla öz başını başqa nüvəyə çevrilməsi alfa çevrilmə adlanır. Alfa çevrilmə zamanı nüvənin yük ədədi 2 vahid, kütlə ədədi isə 4 vahid azalacaq. Nüvənin elektron şüalandırmaqla başqa nüvəyə çevrilməsi beta çevrilməsi adlanır. Bu çevrilmənin əsasında Neutronun protona və ya protonun neytrona çevrilməsi durur. Beta mənfi çevrilməsi nəticəsində nüvənin yükü 1 vahid artır, kütlə ədədi isə dəyişmir. Reaksiyadan alınan axırıncı zərrəciyik elektronun antineytronusudur. Həmin zərrəciyin kütləsi və yükü yoxdur, foton kimi işıq sürəti ilə hərəkət edir. Beta müsbət çevrilməsində nüvənin kütlə ədədi dəyişmir. Yüc ədədi isə 1 vahid azalır. Nüvələrin beta çevrilməsi də alfa çevrilmədə olduğu kimi gamma şüalanma ilə müşayiət oluna bilər. Bu çevrilmələrdə ayrılan enerjinin bir hissəsi yaranan nüvənin həyecanlanmasına sərf olunur. Həyecanlanmış nüvə artıq enerjisini Gamma kvantlar şəklində şüalandırmaqla normal hala qayıdır. Gamma şüalanma zamanı nüvənin yük və kütlədə dəyişmir. Reaksiyada ulduz işarəsi nüvənin həyəcanlanmış halda olduğunu göstərir. Radioaktiv çevrilmə qanunu yarım çevrilmə periodudur. Yarım çevrilmə periodu Verilmiş radioaktiv izotopların yarısının çevrilməsinə sərf olunan müddətdir. Heç bir xarici amil, maddənin aqreqat halı, yüksək temperatur, mexaniki təzyiq, elektrik və maqnit sahələri radioaktiv çevrilmənin xarakterinə və sürətinə təsir göstərmir. Elementin radioaktiv çevrilmə xassəsi yalnız onun nüvəsinin quruluşu ilə əlaqəlidir və nüvə daxili proseslərin nəticəsidir. Radiaktiv çevrilmənin əsas qanunu n = n0 * 2 ^ (-t/T) kimi ifadə olunur. Burada n0 başlanğıc anda nüvələrin sayı, n isə t müddətindən sonra çevrilməmiş radioaktiv nüvələrin sayıdır. İxtiyari T müddəti ərzində çevrilməyə məruz qalan nüvələrin sayı delta n = n0 - n = n0 vurq mötərizədə 1 - 2 üstdü -t/T düsturu ilə ifadə olunur. Vahid zamanda çevrilən radioaktiv nüvələrin sayı aktivlik adlanır tərabərdə delta n bölək delta t a nümunənin aktivliyidir beyinəfəq fahidələr sistemində aktivliyin vahidi beqereldir ionlaşdırıcı şüalanmaların qeydə alınma üsulları zərrəcikləri qeydə almaq və onların ən mühüm xarakteristikalarını enerjisini, kütləsini, elektrik yükünü təyin etmək üçün Müxtəlif qurğulardan istifadə olunur. Həmin qurğuların iş prinsipi əsasən yüklü zərrəciklər tərəfindən atomların ionlaşması hadisəsinə əsaslanır. Heycəy sayğacı zərrəcikləri saymaq üçün istifadə olunur. Onun iş prinsipi zərbə ilə ionlaşma hadisəsinə əsaslanır. Wilson kamerası Yüklü zərəcin izini bilavasitə müşahidə etməklə onun enerjisini, sürətini və xüsusi yükünü təyin etməyə imkan verir. Onun iş prinsipi ifrat doymuş buxarın ionlar üzərinə kondensasiya etməsi nəticəsində maye damcılarının əmələ gəlməsinə əsaslanır. Zərəcin izinin uzunluğu onun enerjisindən, qalınlığı isə elektrik yükünün miqdarından asılıdır. Qabarcıqlı kamera zərrəcikləri qeydə almaq üçün istifadə olunur. Onun iş prinsipi ifrat qızmış mayedə yüklü zərrəciyin yaratdığı ionların üzərində buxar qabarcıqlarının əmələ gəlməsinə əsaslanır. Qalın laylı foto emulsiya üsulu yüklü zərrəcikləri qeydə almaq üçün geniş tətbiq olunur. İş prinsipi Böyük sürətli yüklü zərrəciklərin fotoləhfənin emosiyasına göstərdiyi ionlaşdırıcı təsirə əsaslanır.